Aqrar Sığorta Fondu artıq sığorta halları üzrə ödənişlərə başlayıb. Bu haqda Reala müsahibəsində Aqrar Sığorta Fondunun icraçı direktoru Fuad Sadıqov məlumat verdi. Həmçinin bildirdi ki, fond sığorta olunacaq bitki çeşidlərinin sayını da artırır. Demək olar ki, ölkədə aqrar sığorta mexanizmi tam formalaşıbdır və bundan sonra hökumət qarşısında fond tərəfindən bir sıra layihələr təqdim olunacaqdır ki, aqrar sığorta fondunun və aqrar sığorta sisteminin böyüməsinə, xidmətlərin əhatə dairəsinin genişləndirilməsinə və sığorta təminatlarının genişləndirilməsinə. Biz hal-hazırda 16 predmet üzrə xidmətlər təqdim edirik. Bunlardan 14-ü bitkidir və heyvandarıq üzrə sığorta xidmətləridir. Bununla yanaşı bitkilərin sayı 50-yə çatacaqdır. İri buynuzlu heyvanlarla yanaşı xırda buynuzlu heyvanların sığortalanması, arı təsərrüfatlarının məşğul olan bir fermerlərin sığorta xidmətləri əldə edə biləcəklər. Yəni bugündən etibarən artıq 2021-ci ilin sonuna qədər fondun növbəti mərhələdə xidmətlərin genişlənməsini görəcəyik. Fuad Sadıqov həmçinin sığorta təminatı ala bilməyən istehsalçılara da çağırış etdi. Aqrar sığorta fonduna müraciət edirlər ki, biz xidməti necə əldə edə bilərik? Sadəcə vaxtında xidməti əldə etməyən şəxslər əlbəttə ki, sığorta təminatı ala bilmirlər və bu hadisə baş verəndə qalırlar bir pis vəziyyətdə, çıxılmaz vəziyyətdə. Ona görə biz o şəxsləri dəvət edirik ki, bu sahələrin könüllü qaydada sığortalanmasına maraq göstərsinlər. Dövlət burada 50% sığortaqlarına dəstək verir və burada dövlətin əsas vəzifəsi bizim fermerlərimizin qazanc və gəlirlərinin qorunmasıdır. Onların bu sahədə uzun müddətli davamlı fəaliyyət göstərməsinə bir təminatçı olmaqdır. Müsahibimin sözlərinə görə hazırda ölkəmizdə ötən illə müqayisədə sığorta ödənişi bir neçə dəfə artıq toplanıb. Misal, bitki sığortası üzrə keçən il cəmi 9000 manat vəsait toplandığı halda, artıq cari ilin ilk 4 ayında isə 5000 manat sığorta haqqı toplanıb. Bu da istehsalçıların bu sahəyə marağının olmağının bir göstəricisidir.